Salam dostlar, bugünkü qonağım Azərbaycanın tanınmış marketoloqu, reklam mütəxəssisi, mətin yazarı Teymur Məmmədovdur. Teymur Məmm, təşəkkür edirəm dəvətimi qəbul etdiniz, dəyərli vaxtınızdan ayırdığınız üçün. Sağ olun. Mən Teymur bəyi tanıdığım ilk gündən Teymur Məmm haqqında fikrim var idi ki, beynimdə olan sualları verim. Çünki Teymur Məmm bu sahənin mütəxəssisidir, hansı sahənin, yəni ki, hər hansı bir məhsul satmaq üçün ona hansı ad qoyulmalıdır, onun reklamınca aparılmalıdır və s. Düşündüm ki, tutaq ki, müxtəlif məhsullar bazarda yaxşıdır, amma kitab sahəsində bəzi biz çətinliklər, çatışmazlıqlar görürük. Bu mənada, Teymur Məmm, istəyirəm ki, öz təcrübənizdən bizə bəzi suallarımı cavablandırasınız. Mənə ilk sualı vermək istəyirəm ki, kitab satışında, ümumiyyətlə kitabın insanlar tərəfindən alınmasında kitabın ad seçimi nə qədər önəmli rol oynayır və nələrə diqqət eləmək lazımdır kitabı ad seçərkən? Mən belə bir şey söyləyim, hərdən ümumiyyətlə, öncə kitab barəsə bir fikrim var, onu deyərdim ki, indi biz oturmuşuq kitabların arasında da, çox belə rahatlıq var, məmnunluq var, hüzur var, yumşaqlığı var. İnsanlar həmişə problemləri olanda məbədlərə gedirlər. Mən elə deyək ki, kitab olan yerlər, kitabxanalar, kitab satılan yerlər əslində özünə məxsus bir fikir məbədidir. Ona görə burada özünü insanlar belə müdafiə olunmuş, qorunmuş, hifz olunaraqdan hiss edirlər. Kitabların adları bəlkə də kitabın ən önəmli yeri ona verilən addır. Çox təəssüflər olsun ki, heç də kitablardan düşünülərkən, kitabları nəşr edərkən, hətta yazılan prosesdə belə buna o qədər böyük əhəmiyyət verilmir. Mən hətta belə bir ifadə işlətmişəm ki, o kitablar gözəl kitablardırlar ki, onun müəllifləri həmin kitabları geriyə doğru pozaraqdan gəlib həmin kitabın adına çıxa bilsəydilər kaş. Bu kitablar doğrudan da əməd olardılar. Bu baxımdan kitaba veriləcəyi ad önəmlidir. Çünki bir insandan soruşanda siz özünüzü təqdim edin. Elə bilə, belə bir xaişlə yaxud da müraciət edirik, elədirmi? O insan deyə bilmir ki, mən filan vaxt anada olmuşam, filan yaxud anada olmuşam, filan nəsilə mənsubam, filan yerdə böyümüşəm, filan yerdə təhsil almışam, yaxşı, pis oxumuşam, yaxşı, harada istəyərik. O sadəcə olaraq deyir ki, məsələn, filan kəs olur. Çox uzağa gedəcə, deyəcək kimlərdənsən, deyəcək Mirzəbəylilərdən. Nədir mi? Yəni, əslində insanın özünü ən qısa 2 və 3 sözlə təqdim edə bilməsi onun ustalığıdır. Yazışının, kitab müəllifinin söhbəti yalnız bədii əsərlərdən gedmir. Onların adının düzgün seçilməsi satışın, deyərim ki, 50%-ni müəyyən etmiş olur. Çünki ad diqqəti cəlb edir. Diqqət cəlb etdikdən sonra kitabın məzmunla maraqlanırsın. Məzmun sənə qanı edəcəkdirsə, onun artıq mütaliyyəsi sənin üçün aktuallıq kəsb eləyir. Mən düşünürəm ki, o kitabı alacaqsın. Növbəti sual nə ilə bağlıdır? Bu yazışların təxəllüs, ləqəb götürməsi ilə. O, sanki əvvəlki illərdə, 20-ci əsrin əvvəlləri olsun, daha əvvəlki illər olsun, bu təxəllüs, ləqəb daha belə məşhur olub, daha çox rast gəlir. Amma son dövrlərdə adətən yazıçılar elə öz ad və öz soyadından gedirlər. Yəni, bu tendensiya nəyə görə dəyişib? Hazırda ehtiyaclar mı sizcə? Necə olar bu təxəllüs olsa, bir imzası olsa, deyək bir müəllifin? Belə bir şey söyləyim. Ötən dövrlərdə, yəni ötən əsrlərdə söyləyək, kitab müəlliflərinin nəşr etdikləri, çap etdikləri, yaxud yazdıqları əsərlərdəki fikirlərinə görə izlənilməsi çox aktual bir şeydir. Məsələn, Jane Eyre, mən bildiyimə görə onun öz əsl adı deyil. Hə. Və uzun müddətdə insanlar onun öz əsl adı kimi qəbul edirlər. Birincisi, yəni öz əsl mənsubiyyətini, əsl mənşəyini, əsilli məcabətini sanki pərdələmək üçün təxəllüsdən istifadə olunurdu. İkinci, insanlar sanki
biz öz adı familiyası ilə, adı soyadı ilə bir təbəqəyə məxsusdur. Bir cəmiyyət arasında hər kəs tərəfindən tanınır. Və sanki bunu gizlədərəkdən mənim möhtəşəmliyim və başqa bir keyfiyyətim də var deyə bunu yazdığı əsərlərdə nümayiş etdirirdi. İnsanlar həmin əsər barəsində, o müəllifə barəsində çoxlu fikirlər söyləyirdilər, müsbət fikirlər söyləyirdilər, vəzdə gəlirdilər və çox adam bilmirdi ki, tərif etdiyi insan, yəni müəllif elə onun yanında, onun hər gün oturub durar, mənusiyyətdə olan insandır. O baxımdan təxəllüs gərək idi. Üçüncü bir tərəfdən isə hansısa peşə sahələrinə görə, seçdiyi peşə sahələrinə bu və ya digər formada məşğul olduğu ya, yaradıcılıq, yəni hansısa bir formada təsir göstərə bilərdi deyə, ona görə də pərdələnmək yenə də ehtiyacı var idi. Və bir də ümumi təbəqədən ayrılır, sanki ayrıca bir kateqoriyaya mənsub olmaq, yəni bir, hansısa bir sinifə, hansısa bir təbəqəyə, hansısa bir kiçik qrupa mənsub olmaq baxımından təxəllüslülərdəndir, deyilirdi. Amma sənin bir də kitab yaradıcılığını, bədii yaradıcılığı bir şeyə qoyam, sən mətbuatda o açıq edənlərin böyük əksəriyyəti, əslində, ötən əslində əvvəllərində, filitonçular filan olur, çoxlu-çoxlu təxəllüslərdən istifadə eləmişdilər ki, əsl izazdırmaq nöqtəyi nəzərindən sadəcə olaraq o harada da nəşr edirdisə, çap edirdisə yazılardı filan, o kəslər bilirdilər söhbət kimdən gəlir. Yəni əslində bu, mən düşünürəm ki, müəyyən, neçə dövrdə görünür, nə, yəni özünü gizlətməyə heç şey, elə bir ehtiyac yoxdur, yəni hər kəs öz fikrini söyləyə bilər. Bu baxımdan ola bilsin ki, amma onun özündə bir poeziya var, bir məmmalılıq var, bir izlilik var. Əslində mənə gəlir, təxəllüs doğru olan yollardan biridir. Təmin, sizin deyək, bu sahədə, xüsusən deyək, mən copywriterlik deyək, mətin yazarlığı deyək, bəlkə izləyicilər arasında sırf marketing sahəsində olmayanlar bəlkə copywriterlik sahəsini bilmirlər. Bu arada onu da qeyd edeyim ki, mən həm də Teymur müəllim tələbəsiyəm, mənim müəllim Teymur müəllim. Bu yaxşı bir fürsət yarandı ki, Teymur müəllim kooperatiyyəliklə bağlı öz tələbələrini yetişdirir. Bu fürsət, mən bu haqda ayrıca əlavədə açılama bölümdə qeyd edəcəm təbii ki. Mən indi Teymur müəllim bu öz təcrübələrini öyrənirik biz tələbələr olaraq. Mən üçün maraqlıdır ki, Teymur müəllim, sizin mən bir neçə yazılarınızı, məqalələrinizi oxumuşam. Mən sizin özünüzün bu sahədə kitab yazmaq fikriniz olub mu, var mı? Belə bir şey düşünürsünüz mü? Əvvəldən söyləyim ki, kitab yazmaq ola bilsin ki, bəlkə də mənim üçün asan olan bir sahədir. Amma kitabı nəşr etdirməyə cəsarət toplamaq çox çətindir. Həqiqətən də məndə hal-hazırda üç sahəmiz üzrə, məşğul olduğumuz sahə üzrə peşə nöqtəyi nəzərindən mətn yazarlığı, reklamçılıqda siz audio, siz video, siz müraciətlərin mətnləri nöqtəyi nəzərindən hazır 3 kitab var. Amma hər onların çap olunmasına mənim cəsarətim çatmır ki, yəni o insanlara çatdırıldıqdan sonra bu nə dərəcədə mənim gözlədiyim mi nəticəni verəcək, düzgün mü? Ona görə bu sahədə qərar verməmək ehtiyacı var. İkinci bir tərəfdən də zaman keçdikcə bir çox gəldiyim qənaətlər dəyişilir və mən onları yeniləməli olurum. Ona görə mənə gəlir ki, proses elə yenilənmənin üzərində gedəcək. Amma düşünürəm ki, 2020-ci və 2021-ci illərdə sağlıq olsun, hər şey əminamanlıq olsun. İnşallah. Yəni düşünürəm ki, onların oxucu kütləsinin çatdırılmasına zaman gələcək. Amma bizim çox qəribə bir, bəlkə də mənim həyatım belə qəribə olubdur. Əslində mən bədii yaradıcılığı ilə məşğul olduğum dövrlər olur. Mən 50-yə yaxın novellam çox maraqlıdır ki, Azərbaycan dilində, rus dilində qəzetlərdə çap olunmuşdu vaxtı ilə. Onları da yığmışam belə, kitab olaraq nəşr etmək istəmişəm. Sonra əli yazmanı itirmişəm. İndisə özünü məhsus bir, bilməsə bir bu sadə bir həyata keçirilməmə
geçirmeme, bunu etme diyen sanki bir sihir var. Yani ki bu da uydurulmuş bir şeydir. Bir kararı vermek lazım ve onu hayata geçirmek lazımdır. Ama en çok beni memnun eden odur ki, yani en az reklamçılık sahasında baş alıp giden o derebeyliği, sahipsizliği, bütün dilin özüne hürmetsizliği, öz başınalığı, bunların hamısını bir nizama salmak mümkün oldu. Ve indi benden sonra gelecek metin yazarları düşünürüm ki bu sahada benden kat derine gidecekler. Artık onu keyfiyet bakımından yenileyecekler. Çünkü onların olmayan bir cırınla gitmişim. Onlar ise artık yol salacaklar. Yani bu bakımdan hakikaten de metin yazarlığı çok ciddi bir sahedir. Oraya bir zamanlar bunu hiçbir sahede, hiçbir ülkede hususi olarak hansı bir alimiyette, hansı bir fakültete onun hazırlığı, tedris olunmaz. Onlar hazırlamıyorlar. Onlar adeten uzun müddet ərzində Şəmi Hazırcılar klublarından gələrdilər. Ya da jurnalistlerin arasında olardı. Mesela Türkiye'de olan esas kütlesi gazetecilikten geldiler. Ama artık öyle değil. Artık metin yazarları, özleri yeni metin yazarları yitirebilirler. Onun için ki bizim de bu birinci bırakılmışımız olacak. Tekrar bırakılışlarda müeyyen sayıda insanların en gerekli verilişlere yiyelenerek öz potensiallarını bakımından özlerini reallaştırarak bu sahanda ilerle yaparacaklar. Bu bakımdan tam nikbinem, yani bu prosesdir, bu inşaf etmekte olan bir yoldur, keçilmeli bir yoldur ve daim de təkmilləşdirilməli bir yoldur. Yani buraya hakikaten de güzel ve bacarıqlı yeni metin yazarların yetişeceğine ümid varam. Ama ben bir zaman geçtikten sonra onun teknolojiye geçirilmesi prosesi olacak. Yani daha çok programlaştırılma, programlar üzerinden o adların verilmesi, tipik materyallerin hazırlanması, onların daha çok hususi programlarla hayata geçirilmesi olacak. Ama yine de tam derinine gitsin, insana vəz etmək mümkündür. İnsan beynini, insan emosiyalarını, yani duygularını, onu əvəz etmək mümkündür. Yani texnologiyanın tükləri yoxdur ki, bir hansısa bir gözəl fikirdən onun tükləri biz olsun. Yani, bu baxımdan mən özümün de, yani söylediğim kitabların bir vəz olarak deyil, həqiqətən də praktik olarak hayatı keçirilməsini və çapını 2020-ci ildə ilk kitabı yani təqdim eləmək lazımdır istəyənlərə, gözləyənlərə. Növbəti ildə isə o bir iki kitabı. Ondan sonra tamam, baxarım. Tamam, bu kooperativlikdən, mətn yazarlığından danışdıq. Mənim üçün maraqlı olan məsələ var. İndi tutaq ki, artıq hər kəs sosial şəbəkələrdə, hər kəs status yazır, fikrini bildirir və s. Belə bir tendensiya var, belə bir deyək, trend var deyək. Bizim kimsə tutaq ki, gülməli, belə lakonik ifadələr istifadə edirsə, o adam haqqında kooperativdir təsəvvür yaranır da insanlar, bu yaxşı söz oyunu eləyə bilir və s. Bu öz yerində. Amma bu kooperativlik bir istedaddırmı, anadan gəlmə bir tutaq ki, şairlik kimi, rəssamlıq kimi bir qabiliyyətdirmi, yoxsa insan oxuyaraq, mütaliyə ilə bunu sonradan inkişaf elətdirə bilərmi? Və yaxud da ki, əgər varsa da, o insan mütləq mütaliyə ilə özünü davamlı, deyək, şarj eləməlimi? Demək, belə bir şey söyləyeyim. Ümumiyyətlə, bir çox sahələr var ki, yəni, daha çox peşə olaraq seçilən bilən sahələr var ki, orada yaradıcılıq 99 yeterlidir. 100'e ihtiyaç yoktur. Metin yazarlığında aslında metin yazarlığı %100 hemen o peşenin bütün mahiyetini eksilettirmir. Ama bir gün onun karşılığı Azerbaycan'da yalnız metin yazarlığı diye kıymetlendirir. Copywriter öyle bir kestir ki onun tələb olunan tələblər yazıcılıqdan daha yuxarıdır.
Məsələn, yazıçının da hat şəraitdə oturur, zamanını özün nəzarət edir. Bir aya, iki aya, üç aya, beş aya, bir ilə, iki ilə, üç ilə kitabını yaza bilər. Amma copywriterdən tələb olunur. 2 saatdan sonra sən müəyyən məhsulun satışına sövq edə biləcək bir mesajı, bir sloganı söyləməlisin. Onun istedadı, başqa keyfiyyətlər o zaman üzə çıxır ki, o 2 saat ərzində o vəzifənin öhdəsindən tam super səviyyədə olmasa belə hansısa bir səviyyədə gələ bilir. Super səviyyədə gələ bilirsə, o artıq həqiqətən bazarlı istedadlar və qabiliyyətli bir mətin yazarı copywriterdir. İkincisi, copywriterin vəzifəsi insanları obrazlarından heyrətləndirmək deyil. Hansısa bir gözəl bir nədir, ifadə, gözəl bir sətir, müəyyən, o deyil. Onun məqsədi konkret məhsulu və ya xidməti satdıra bilməkdir. Ondan istənilən odur, onun sözləri satdırmalıdır. Yəni artıq onun hansısa bir sevgililər günü söyləyə biləcəyi fikrin əsas istəyi daha çox bir-birini sevindən daha çox o gün hansı məhdiyə alın, nədən filan şeyin, pul xərcləyin. Yəni, zamanın tələbi budur ki, bu kateqoriya insanlar belədir. İkinci bir tərəfdən isə copywriter əslində keçən əsrin 50-60-cı illərinə qədər reklam sahəsində yeganə və dominant figur idi. O vaxta qədər ki, müasir anlamda dizayn, qrafik dizayner işi müasir anlamdakı mahiyyətini kəsb etmirdi. Bugün artıq o da kooperativ dominant deyil, onlar artıq əməkdaşlılar. Yəni, onlara ikisi bir yerdə çalışırlar. Ah, direkt, yəni, dizayner və bir mətn yazarı ikisi birlikdə bir proyektin üzərində, layihə üzərində çalışırlar ki, ortaya bir həqiqətən nəticə çıxara bilsinlər. İkinci bir tərəfdən isə ölkədə kooperatörlərə, mətn yazarlarına olan ehtiyac yəni o dərəcədə deyil ki, bundan ötürü xüsusi bir fakültə açılsın. Onları bir-birinə öyrətmək və öyrənmə prosesində yəni o mütləq praktika ilə bağlıdır. Onun nəzəri formadan ortaya çıxarmaq, yəni yetişdirmək çox çətindir. Amma ikinci bir tərəfdən isə daha vacib olan bir cəhət olaraq onu qeyd etməliyik ki, bunların yetişdiyi şəraitdə onları bərbaşdan doğru istiqamətləndirmək lazımdır. Bacarığını üzə çıxarırsan, onu doğru istiqamətləndirə bilirsən, o səndən önə gedəcək. Yəni, ondan da qorxmaq lazımdır, əslində bundan qürur duymaq lazımdır ki, yeni copywriter gənc səndən daha irəli getir. Çünki son nəticədə bu, biz sahənin inkişafında maraqlıyıq. Yəni, bizim də meydana çıxardığımız sloganlar ingilis dilinə tərcüm olunsun, başqa məhsullara, beynəlmiyyə səviyyəli məhsulların sloganına çevrilsin. Niyə də olmasın ki, indi hal-hazırda dünya qlobaldır. Yəni, buradan Azərbaycandan da gedə bilər, Azərbaycandan da çıxa bilər bu. Niyə də olmasın? Yəni, bundan ötürü xüsusi bir fərqliyə ehtiyac yoxdur. Eyni fikir Amerikan vətəndaşının, Amerikada kooperator eyni işlə məşğul olur, Azərbaycanda da eyni işlə məşğul olur, Rusiyada da eyni işlə məşğul olur. Sadəcə olar, hansısa mal və xidmətin satışına dəstək verəcək, həvəsləndirəcək, insanı satış və xidmət nöqtəsində gətirə biləcək bir mesajın düzgün, onun ruhuna, danışıq tərzinə, məişətinə, düşüncə tərzinə, arzu və istəklərinə uyğun şəkildə söylənməsinə ehtiyac var. O halda mütləq ona reaksiya olacaqdır. Yəni, burada xüsusi olaraq onun bir istedad sahibidir deyil, sadəcə olaraq insanın həvəsi olmalıdır, bu sahə ciddi həvəsi olmalıdır. Bir, ikincisi öyrənməyə çalışan və öyrənmək istəyən bir adam olmalıdır. Üçüncüsü isə öyrədə bilən adamın yanında, yəni düzgün öyrədə bilən adamın yanında start götürməsi önəmlidir. Deməli, siz hansısa bir yüzlərlə deyək, məhsula ad verilməsi, onun reklamının hazırlanması, mətnin yazılmasına məşğul olmuşsunuz deyə qədər.
Mən maraqlı olan nədir? Bu tutaq ki, ad tapılarkən nə edirsiniz? Ona da termin olaraq. Ad vermə zamanı, hansı mətn yazılarkən olubmu ki, konkret olaraq hansısa bir əsərdən deyək, ilhamlanmışsınız, hansısa oxuduğunuz bir kitab sizin köməyinizə çatıbdır? Yoxsa ki, ümumiyyətlə indi oxuduğunuz bütün kitablar sintez olur beyində, ortaya bir ad çıxır, məhsul çıxır, o necə, o proses necə baş verir? Bilirsiniz, kitab belədir. Hansısa bir kitabı götürüb, oradan hansısa bir fikir sənə gələcəksə, həmin fikirlə gedəcəksin, nəyisə həyata keçirəcəksənsə, bu mənim təbiətimdə olmayan bir şeydir və heç kəs də buna sövq eləmir. Sadəcə olaraq sən nəyisə arayırsan, nəyisə axtarırsan, sağa, sola, irəliyə, geriyə gedirsən və hansısa bir əsəri oxuduğun, təsadəfən səhifələdiyin, hansısa bir abzasında dayandığın zaman orada bir fikir olur ki, o fikir tamam başqa bir, tamam bir məqsədə xidmət eləyir, amma o anda sənin istədiyin tərəfi işıq saçmağa başlayır. Yəni, adamda təsəvvür olunur ki, mən niyə görə indiyə qədər bu qədər şey axtarmışam, bu burada gözümün önündəymiş. Ola bilər, sadəcə olaraq mətbəxtə gedirsən, nəyisə bir çay süzürsən özü, o məqamda beynə o fikir gəlir. Ad, yəni, çox ciddi bir, belə söyləyim də sizə, məsələn, 13 milyondan çox ad qeydiyyatı alınıbdır. Amma mən bildiyimə görə Oxford lüğətində 630 min söz var. Yəni, təsəvvür edirsiniz, görün, gələn qarşıdakı bu ancaq hələ marka adlardır. Təsəvvür edin ki, domen adları var. Nə qədər domen adları var və nə qədər də yenidən gələcəklər, yenidən yaradılmalıdır. Və mənim dövrdən sonra ümumiyyətlə adlar real gerçəklikdə heç bir şeyi ifadə etməyəcək. Sadəcə o düşünülmüş, yəni söz yaradıcılığı təbiətlə necə gəlibsə, indi yeni bir dalğa alaraq istifadə edəcək. Məsələn, bir ölkədə almadırsa, meyvənin adı, o bir ölkədə Apple-dırsa, dördüncü ölkədə ola bilsin ki, solmadır, birincidə ilmadır, birincidə ilmadır, Macar dilində almadır. Yəni, məhiyyət baxımından başqa bir yerə gedərsən, ola bilsin ki, onun tamam, bizim dildə olmayan bir, amma son nəticədə söhbət almadan gedir. Elədirmi? Amma yaşıl mı olur, qırmızı olmur? Olur, qırmızı mı olur, yaxdı, talmıyor, nar. Yaşıl nar dərhal bir heyrətləndirir, necə yaşıl nar? Yaşıl nar əvvəldə yaşıl olur. Nədirmi? Amma yaşıl nar, soruşursan nar, qoxusunu hiss edirsən mi? Narın doğrudan da qoxusu yoxdur. Amma mütəxəssislər söyləyirlər ki, əslində nar bütün qoxuların cəmidir. Ona görə bütün qoxuların cəmi heç nə biz qoxu vermir. Yəni bu baxımdan nədir, o, axtaran adam, arayan adam, nəzərdə tutulan, təklif olunan, istənilən məhsulun aşağıdan baxır, yuxarıdan baxır, arxadan, önlən, təvəzadan, yəni fırladır o tərəfini. Hətta məsələn, bir şey deyim ki, məsələn, ad vermə prosesində və yaxud da slogan vermə prosesində, yaxud da məhsul barəsində hansısa bir proyekt hazırladığım dövrdə o məhsulu daim önündə saxlamalısın, masanın üstündə olmalıdır. Daim olmalıdır. Yəni, onu üstündən götürmək, masanın üstünü götürmək məsləhət görünmür. Bu, hər an sənə özünü xatırlatmalıdır. Çünki o xatırlatma məqamında, hər dəfə baxanda, hansısa bir anda sən indiyə qədər onun bəlli olmayan bir tərəfini görə biləcəksən. İndiyə qədər heç kimi görmədiyi bir tərəfini görə biləcəksən. Bir də, Təlim əmin, bir şey soruşum. Bir şey haqqında hər şey öyrənmək mümkün deyil, xüsusən indiki dövrə. Çünki daima o sahə yenilənir, texnologiya və s. Amma mən düşünürəm ki, yəni copyright təqliqdən bu sahənə məşğulan insanlar hər şeydən biraz bilməlidirlər. Yəni, ən azından hər şeydən müəyyən qədər məlumatlı olmalıdır. Məsələn, mən indi sizinlə söhbət zamanı, təlimlər zamanı hiss edirəm ki, yəni müəyyən bir ensiklopedik bilik olmalıdır. Sanki tutaq ki, rənglərdən haqqında məlumatı olmalıdır. Nə bilim, tutaq ki, qidalardan məlumatı olmalıdır və s. və s. Yəni sizincə baxırsınız və bu tutaq ki, bu belə bir bazanın yaranması üçün
bu sahəyə yeni atılan insanlar nəyə önəm verməlidir, mütahalələrini hansı yönə istiqamətləndirməlidir. Çünki mən bəzən qarşılaşım elə adamlar olur ki, bu ancaq tutaq ki, mən ancaq direktiv oxuyuram. Və yaxud da elə adam olur ki, təbii ki, bu interpretatorla söhbət getmir də. Və bir adam, mən ancaq roman oxuyuram, mən ancaq klassik oxuyuram deyir, mən ancaq tutaq, nə bilim, biznes oxuyuram. Yəni, bəs copywriter belə deyə bilərmi ki, mən ancaq falan gün kitab oxuyuram? Belə bir şey söyleyeyim. O insanların ki, hansı bir ixtisaslaşmış bir yöndə, istiqamətdə kitabların mütalə etməsi normal bir şeydir. Yəni, əslində doğru bir şeydir. İnsanın o mütaliyənin yəni, məqsədli bir istiqaməti deyil. Sən sadəcə oxuyursan. Zövq almaq. Zövq alırsan, qatarda gedirsən, təyyarədə gedirsən, avtobusda harayasa gedirsən, haradasa istirahətdəsən. Həftə sonu bir istirahətdəsən, gözəl yaşıl çəmənli uzanıb oxuyursan. Bu, o kitabdan nələrisə öyrənmək deyil, kitabı oxuyaraqdan, orada baş verir, oradakı süjet, oradakı hadisələri içərisində olmaq. Yəni, insanın özünün təbiətində başqasının taleyini, başqasının tarixini, başqasının həyat sərgüzəşlərini oxumaq yəni, təbiətindən irəli gəlir. Hər kəs başqasının həyatına, yəni ona gizli olan tərəfinə, ona bəlli olmayan tərəfinə həmişə maraq göstərir. Bu nöqtəyi nəzərdən o bax, seçdiyi sahələr üzrə ədəbiyyatda, istəyirsən fantastik olsun, istəyirsən dedektiv olsun, istəyirsən bilmirəm, başqa sahə, müxtəlif sahələr üzrə bu normal bir şeydir. Bir də var öyrətmək məqsədi ilə nəyisə sahələr üzrə, nəyisə yeni bir sahəni, bəlli sahəni daha dərindən öyrənmək nöqtəsi nəzərindən ədəbiyyat seçimi var. Orada təbii ki, sənin məqsədin başqalarının bu barədə nə düşündüklərini, sənin düşündüklərinlə yaxın mı düşündüklərini, yaxud da tamamilə başqa cür düşündüklərini müqayisə etmək imkanı qazanırsan. Ki, o imkan sənə axtardığın, aradığın yöndə vasitəçi olur. Əlindən tutub daha doğru bir nöqtəyə aparmış olur. Bu nöqtənin üzərindən kitabların mütaliəsi yenidir. Söylədiyim kimi əslində üç funksiya daşıyır. Birincisi istər istəməz insanın şəxsiyyət olaraq, fərd olaraq, individ olaraq formalaşdırılmasına dəstək vericidir. İnsan başqalarına soruşa bilmədiyi, hər kəsin valideynləri həmişə yanında deyil, daha çox işə başları qarışır. Yaxud onların intellektual səviyyəsi onun verdiyi sualları cavablandıracaq dərəcədə deyil. O neyə nəməlidir? O sualları kitablarda axtarır. Bir də indiki kitablarda axtarır. Tapa bilmədiyi halda isə bu sahənin bilicilərinə müraciət edir. Yaxud da ki, indiki dövrdə internetə müraciət edir, internet vasitəsilə axtarır, arayır. Amma orada da olan məlumatların heç də hamısı etibar ediləcək dərəcədə birinci mənbədən götürülmür, güvənilən deyil, yəni tam söhbət gedmir. O baxımdan ikinci tərəfdən oradan kitabların oxuma metodları var da. Məsələn, kitabı lövhə olaraq oxumaq çətindir. Kitabı yəni özündə önündə açılmış kimi oxuyanda daha rahat olur. Yəni, bu var. İkincisi, hərflər, vərəqlər hiss edirsən, duyursan, bunun bir üstün cəhəti var, amma indiki nəslə onu şamil etmək mümkün deyil. Kolleksiya xatirinə, yaxud hansı bir rekord müəyyən eləmək xatirinə çoxlu kitablar oxumaq özündə heç bir hədəf anlayışına gəlib çıxmır. Ola bilər ki, insan 3 ya 5 kitab oxuya bilər, o 3-5 kitab onun həyatında istədiyi bilik səviyyəsində ona elə bir təkan verə bilər ki, ondan sonra artıq o getdiyi yolda ola bilsin, əlavə kitablar da belə olmaya bilir. Tətbiq edə bilir, yəni oxuduqlarını tanıq etsin. Bu bir. İkincisi, bütün sahələrdən məlumatın olması vacibdir, amma bütün sahələri dərinə qədər bilə bilməzsin. Və ona da ehtiyac yoxdur. Hansı bir sahəni kifayət qədər dərindən, hamadan dərin, dar və dərin olaraq bilmən
həmin sahəni hamıdan mükəmməl yiyələnməyi təsdiq edəcək bir faktordur, amildir. Amma həyatda səni maraqlandıracaq bütün suallara cavab axtarman lazımdır. Yəni, əslində həyatımızın mənası bizi maraqlandıran suallara cavab axtarılmaqla bitən bir şeydir. O vaxt ki, sənin ətraf mühitdə heç nə maraqlandırmadırsa, fiziki olaraq mövcud olsan bir əslində daha yaşamırsan. Bəlkə də kitab bundan ortaya çıxıbdır zaman, bir zamanlar ki, insanın haradansa alacağı bilik, təcrübə, bacarıqların toplandığı bir mənbə var. İkincisi isə sənin onun sayəsində qazandığın bilik və bacarıqların toplusunu başqalarına ötürməyə ehtiyacı var. Ki, onlar da həmin bilik bacarıqların daha da dərinləşdirərək yenə də bir başqa nəsilə ötürsünlər. Amma kitab oxunması hamı tərəfindən seviləcək və əvvəldişə çevriləcək bir şey deyil. Reallığı qəbul etmək lazımdır. Yəni, bu yəni, məsələn, hər kəs plov yemir belə. Baxmayaraq, gözəl qidadır, dadlı bir qidadır, elədirmi? Hər kəs eyni şey sevmir. Kitabda da belə bir şey var. Bəzi insanlar var, öz təbiətləri baxımından, yəni hər şeyi öyrənməyə can atan insanlar baxımından bu ciddi bir istəkdir, tələbdir. Bir zamanlar çox təsirlər olsun ki, televiziyalar insanlara yanlış bir mesaj verdilər. İnsan heç bir əziyyət çəkmədən lövhədə bütün suallarını cavab axtardığını düşünür. Və orada verilən video görüntülər və mətin sən maraqlanan suala kifayət qədər cavab aldığı qənaətinə gətirir. Mənə deyil. Sən maraqlanan sual barəsində yeni, daha dərin məlumat almaqdan ötürü beyni gərginləşdirməlisən, beyni yüksə salmalısın, beyin işləməlidir. O da kitabdır. Yəni o çox maraqlı bir şeydir ki, milyon illər keçsə belə öz mahiyyətini dəyişməyəcək. O bir mənbədir. Hansı formatda ora girirsən, istəyirsən parolla, istəyirsən internetdən, istəyirsən internet axtarışdan, istəyirsən kitab olaraq. Məqsəd onun ağzından səhifəni çevirənə qədər o sənin üçün müəmmadır. Ondan sonra bəzən çox ümidlər bəslədiyim bir kitabı sona qədər oxuya bilmirsən. Yalnız çıx qoyursan. Məqsəd ondan ibarət, onda deyil ki, o kitab. İki səbəbi var. Buna vaxtı Maktiven çox yaxşı cavab vermişdi. Ondan bir xanım soruşmuşdu ki, siz hansı kitabları mütaliə edirsiniz? O da cavab edir ki, mən kitab mütaliə eləmirəm. Mən deyəcəm, Maktiven kitab mütaliə eləmir. O da cavabında demişdi ki, çox ağılsız kitablar var, səhti kitablar var. Onları mən oxumuram, çünki orada öyrənəcəyim bir şey yoxdur. Çox ağıllı kitablar var, çox mürəkkəb dildə yazılmış kitablar var. Mürəkkəb sahələrə əhatə edən kitablar var. Onları da mən anlamayacağım. Ona görə mən onları niyə oxumalıyam? Qalan kitablarda hamısı mənim səviyyəmdə olan kitablardır. Onları da mən bilirəm. Ona görə niyə oxumalıyam? Bu, Mark Twain'in özünə xas olan tonda, tərzdə verdiyi cavabdır. Amma bu, o zaman kitabı oxumuram, fikrini söyləmək istəmirdi. O sualı verən qadına, yəni, mənim hansı kitabları oxumağım sənin üçün önəmli deyil. Eyni zamanda sənin hansı kitabları oxumam da mənim üçün önəmli deyil, o cavabı vermişdi. Amma əslində, həqiqətən də insanlar kitabları kitab xatirinə deyil, sənin sahəyə və səviyyənə cavab vermirsə, sən mənim üçün santexnika barəsində kitab çox əzəmətli olsa belə mənim üçün maraq kəsb etməyəcək. Çünki mən heç vaxt o sahədə istifadə etməyəcəm və maraqlı da deyil. Amma santexnika nə zaman ortaya çıxıbdır, niyə ortaya çıxıbdır, hansı tərəfdə, nədən ibarətdir, kimlər bunun hansılarını icad edəyiblər, necə təkmilləşdirir, mənim üçün maraqlıdır, çünki mən tarixçiyəm. Mənim üçün tarixi nöqtəyi nəzərdən hər bir şeyin tarixi mənim üçün maraqlıdır. Həmçin ola bilər ki, həmin tanteliklə bağlı bir reklam etmək lazım olacaq. Ola bilər, məsələn, dinin özündə bir reklam rolik işləyə bilərsən. Yəni də 4 min bundan, 4 min, 5 min bundan qabaq Misirdə
Yani Əli harada yuyurdular, kanalizasiya necə qurulmuşdu. Məsələn, Qəbələdə indinin özünə qədər kanalizasiyaların izləri qalıbdır, qurular qalıbdır. Yəni, heç olmasa 2500 yaşı var. Yəni, bu maraqlıdır. Nədən hazırlayıblar, nəyə yorum material indiyə qədər öz qabiliyyətini saxlaya bilibdir. Bundan bugün istifadə edə bilərikmi, niyə biz metaldan istifadə edirik, onlardan istifadə edə bilərik? Bu nöqtəyi nəzərdə maraqlı ola bilər, amma yenə də mənə onun tarixi nöqtəyi nəzərdə maraqlıdır. Bu baxımdan Mark Twain-də mən razıyam. İkinci bir tərəfdən ola bilsin ki, nədir, Ali Rezyatdan, tam ki, plazma nədir, fizikanın plazma sahəsindən olan əsərlərdir. Çox möhtəşəm əsərlərdir, Nobel mükafatına belə layiq görülmüş əsərlərdir. Onlar həqiqətən də mənim səviyyəmdən yuxarıdırlar. Yəni, mənim sahəm üzrə deyil, mən yenə də maraqlana bilərəm ki, ilk alim kim idi, bu sahədə ilk mütəxəssis kim olub, bu sahənin inkişafı hansı yollardan keçir, yəni tarixçi nöqtəyi nəzərdən tarix mənim üçün maraqlıdır. Amma onun texnoloji tərəfini mən anlaya bilməyəcəm, bu sahədə mütəxəssis olmalıyım. Qalan sahə kitablar, bizim səviyyəmizdə olan kitablar, onlar əslində həqiqətən bizim səviyyəmizdə olan kitablar bizim bildiyimiz səviyyə anlamında deyil. Bizim səviyyəmizdə olan kitablar o kitablardır ki, o kitablardakı fikirlər bizim üçün anlaşılıdır, bizim üçün maraqlıdır və biz ondan çox ustalıqla, məharətlə inkişaf etdirmək nöqtəsi nəzərindən faydalana bilərik. Və əsas da, ümumiyyətlə kitablar bir faydalanma mənbəyidir, bir bulaqdır. Yəni, onun funksiyasını yerinə yetirəcək ikinci bir nəyinsə havaqsa icad olunacağına inanmıram. O funksiya yəni, müstəsna bir funksiyadır. Yəni, bir şeyi suyu götürərsən, parçadan içə bilərsən hazır mənbədə. Bilik, bacarıq, təcrübə, yəni, hansısa bir seçilmiş bu sahənin sirləri, onu götürmək mümkün deyil. Onu damla qanla toplamaq lazımdır, yəni, hansısa kombinasiyalar qurmaq lazımdır, hansısa da doğrudur, çoxlu-çoxlu səhvlər etmək lazımdır. Bundan ötürü də səndən öncə kimlərsə bu sahədə hansı səhvlər ediblər, mən o səhvi təkrar etməyim deyə maraqlıdır. Amma o deməkdir ki, sən öndəki zamanda səhvlər etməyəcəksən. Ümumiyyətlə, bütün həyatımız başından ağa çox təsirlər olsun ki, hər kəs bunu ya qəbul etmir, ya qəbul etmək istəmir. Ya gec qəbul edir. Ya da gec qəbul edir. Bütün həyatınız səhvlərdən ibarətdir. Səhv etmək lazımdır ki, doğrunu müəyyənləşdirə bilərsən. Səhvdən qorxmamaq lazımdır. Yəni, bizi üfşələr, bir də mən səhv elədim. Nə qədər çox səhv eləsən, yəni doğru yolu tapacağın ehtimalı daha böyükdür. O baxımdan da, yəni, kitablar bu nöqtəyi nəzərdən yəni, əvəz olunmazdır. Təmin, son olaraq sualım vermək istəyirəm ki, sizin istər uşaqlıq illərində, istər gənclik illərində və yaxud da ki, indiki dövrlərdə kitab deyəndə, mütəhə deyəndə ağınıza gələn 3 kitab, yəni təbii ki, bu nisib olaraq dəyişilə bilər, 3 əsərin adını çəkərdiniz izləyicilər üçün. Mən hər dəfə bu sual veriləndə mən düşünürəm ki, cavablar müxtəlif olacaq. Çünki o anda hansı əhval-ruhiyyədəsən, hansı ovqatdasansa ona uyğundur. Hazır ki, məqamda mən söyləyərdim. Birincisi, kitabı Dədə Qorqutdur. Bu yaxınlarda tez rast gəldim, proyektlə bağlı. Deyir, plovu bişirən yağdır, gəlinin üzü ağdır. Yaxud da deyir ki, pis gəlinlər səhər tezləndən 3-4 qab yoğurt gəvəliyirlər. Yəni, yoğurtun tarixi 7 araya çıxdı, biz isə bir gün onu Avropadan gəlmiş, məhsul kimi qəbul edirik. İkincisi, Martin Eden'dir, Jack London'un möhtəşəm bir əsərdir. Düşünürəm ki, öz sahəsində onun tay bərabəri yoxdur, təsir mexanizmi baxımından. Üçüncüsü isə hazırda mənim elində Mətəhəd Ordubağının Dumanlı Təbrizidir. Hal-hazırda oxuduğum kitab Çingisxan və müasir zaman deyilən bir kitabdır. Başlamışam, çox möhtəşəm bir əsərdir, müəllifi Amerikalıdır. Ona görə
imkan olursa ona da müraciət edə bilərlər. Təşəkkür edirəm, minnətdaram. Bu müsahibəyə vaxt ayırdığınız üçün, zaman ayırdığınız üçün çox sağ olun. Təşəkkür edirəm, sualları cavablandırdınız. Mənim suallarım bu qədər idi. Sonda gəl sizin demək istəyirsiniz, bir qısa bir mesaj varsa, bəlkə unutdum deməyi, sual verməyi. Onu da verin və yekunlaşdıraq. Bilirsiniz, bu dünyadan ən savab işlərdən biri kitaba göstərilən xidmətdir. Bu söhbətimiz gedən məkanda kitaba olan münasibət, rəğbət doğurur, qürur doğurur. Bu kitabın irəlilədilməsi, cəmiyyətə sevdirilməsi, oxucu potensialının artırılması toplumun intellektual səviyyəsinin artmasına rəvac verəcəkdir. Və qarşıdakı yüzilliklərdə o xalqlar qalacaqlar, o xalqlar öndə olacaqlar ki, onların intellekt səviyyəsi və müasir texnologiyanı qavrama, faydalanma, istifadə səviyyəsi yüksək olsun. Bu baxımdan kitablar əvəzsizdir. Və ikinci sonunda isə kitab ümumiyyətlə insanın hər kəs səndən küsə bilər, üz döndərə bilər, dost, yoldaş, nə bilim, yaxın adam, qohum, əqraba. Onda hamıdan fərqli olaraq sığına biləcəyim bir isti ocaq mı deyim, bir isti fikir mənbəyi mi deyim. Yaxud da səni qəbul edəcək qapılarını taybıqda yaşayacaq bir düşüncə fikir mənbəyi dediyim o kitabdır. O həmişə səndən inciməyərəkdən böyük səxavətlə öz dünyasını, aləmini səni də səxavətlə bölüşəcəkdir. Onun qədər kitabları sevin. Fikirin evi kitablarını sevin. Həqiqətən fikir, düşüncə evi kitablardır. Ona görə kitabları sevin. Minnətdaram dəyərli fikirlərinizə görə. Əziz izləyicilər, bugünkü qonağım Teymur müəllim idi, tanınmış marketoloq, reklam yazarı Teymur Məmmədov. Mən əvvəldə qeyd etdiyim kimi Teymur müəllimlə bağlı izləmək üçün onu əlavədə açıqlama bölümündə linklər yerləşdirəcəm. Oradan tanış ola bilərsiniz daha ətraflı. Növbəti videolarda, növbəti kitablarda görüşmək ümidi ilə hələlik.